Aziz, değerli ve sevimli tamaşaçılarımız, görüş yerine hoş gelmişsiniz. Yarattığı obrazlarının birinin ifa ettiği, elə bu səslənən mahnıda deyildiyi kimi, mehriban ve sevilen bir ailenin nümayəndəsi. Daha doğrusu 150 illik şərəfli bir sənətkar nəslinin üçüncü nümayəndəsi. Ve geniş tamaşaçı ordunun sevimlisi, aktör, rejissör, pedagog, professor bugün görüş yerinin qonağıdır. Qarşılayın Respublikanın xalq artisti Cahangir Novruzov. Hoş gelmişsiniz. Mən bizim Cahangir müəllimi təqdim etdim və dəyərli qonaqlarımızı da mən bir-bir tamaşaçılarımıza ehtiyac yoxdur, amma yenə də söyləyəcəm. Respublikanın xalq artisti Səidə Quliyeva. Respublikanın xalq artisti Ramiz Həsənoğlu. Əməkdar incəsənət xadimi İlham Rəhimli. Hoş gelmişsiniz. Biraz əvvəl Cahangir müəllim, mən təqdim etdim, amma az belə deyək də, o regaliyaları, titulları yəni sadalamadım. Amma əlavə eləmək istəyirdim. Bildiyim qədər siz həm də Qazaxıstanın əməkdar incəsənət xadimisiniz, bu bir. Fəxri yani, əməkdar incəsənət fəxri xadimi. Əməkdar xadimi, sonra Adana'da, Adana'ya güc verənlər deyə belə bir titulda. Evet, ya, bir... Ben Cahangir Novruzov. Ben elə onu istəyirim ki, ben... Dedim, bəlkə nəyisə unuttum, ona görə istəyirim yo, yo, ki, ya, yo, siz əlavə eləyə, siz də nə varsa, hər şeydən əvvəl xalqın, tamaşaçının sevgisi və hörmətidir. Obri şeyler çok değerlidir, devlet tarafından görülür, verilir. Ama her şeyden önce xalqımızdır. Xalq sevdiğinden sonra devlet sana dikkat edir. Ona göre de xalqın bir hörmeti varsa, bir şeyi varsa, değer vermesi varsa, benim için her şeyden artık odur. En Nesiba xanım için de her şeyden artık odur. Yani ben söyledim, dedim ki siz Cahangir Zeynalov'un, Nəsibə Zeynalovanın və onların davamçısısınız da, yəni belə bir qeyd eləyəndə dedim ki, həmin bu şərəfli nəslin üçüncü nümayəndəsiniz də. Belə bir ifadə var, əlbəttə ki, sizin o fəaliyyətiniz belə deyək də və geniş o tamaşaçı auditoriyası bu ifadəni təqzib eləyir də. Deyirlər ki, dahi və istedadlı insanların övladlarında elə bir ki, təbiət dincəlirdi. Amma bu belə deyil. Nə gözəl ki bu belə. Bizim ailəmizdə dincəlmədi. Dincəlmədi. Və çox gözəl ki çox gözəl ki dincəlmədi. Çünki bu qədər geniş tamaşaçı auditoriyası, ordusu həqiqətən də sizi sevir. Belə də ondan başlamaq istəyirdim ki, Cahangir müəllim, bax bu ordunun sevgisindən darıxmırsınız? Sevgisi üçün darıxıram. Amma sevgisindən darıxmıram. Çünki sevgi heç bir zaman çox ola bilməz. Çox ola bilən şey bir nifrətdir. İnsan nifrətdən yorulur. Sevgidən yorula bilməz. Əgər sevgi həqiqidirsə, səmimidirsə, doğaldırsa, o sevgidən yorulmaq olmaz. Sizin geniş auditoriya qarşısında ilk çıxışınız, mən səhnə demirəm, teatrı demirəm, bizim Cəbiş müəllim filmində olmuşdu. Yoxsa ondan əvvəl hansısa bir filmdə ümumiyyətlə, belə bir kiçik bir tarix var. Yaşarla mən bir teatrın uşağıyıq. Yaşar mənlə o 51-ci ildi, mən 54, 3 yaş fərqimiz vardı. Yaşar Toy kimindir tamaşasında, məndən yaşda böyük olduğu için, bilirsiniz, uşaqlarda bir yaşında, 6 ayında fərqi var. O daha zekiydi, 3 yaş böyük idi məndən. Qoşunun oğlunu oynayırdı. Küçük bir rolü vardı, çıxırdı səhniyə, xəbər getirirdi, atası da sonra sataşırdı, ona qoğlayırdı. Bir gün şeyə getdik, bir qastrola getdik, Yaşar xəstələndi. Dedilər ki, Cahangir oy, mənim də xəbərim yox. Ben ilk defa... Neçə yaşım var? 9. Yok. Bir 10 yaşım falan. Yaşar xəstələndi. Məni səhnəyə itələdilər. Və o deyirlər, praval deyirlər. Mən onu elədim. Niyə? Çünki çıxdım.
Lütfəli dayıydı da, diyandı qabağımda, hislənən yeri var, onun şapkası var. Rırırır eləyən kimi gülmək tutdu məni. Gülmək tutdu məni. O Lütfəli ortalığı yığışdırdı, dedi ki, köpü oldu, hələ gülürsən də mənə, qoğladı səhnədən çıxdı. Mənim ilk səhniyə, böyük auditoriya qabıq, debütüm belə olub. Təəssüf olsun ki, o debütdən fragmentimiz yoxdur, amma əlimizdə nə varsa, yəni o bizim Cəbiş müəllim filmindən o fragment var. 8-ci sınıfdaydı. Gəlin onu izləyək. Bunlar niyə boğazlarını yıxdı? Hədərin yoxdur, heytimizdə təzə qız gəlibdi. Alə, Ayşa, bu nə var şübəndi qaldırmışsınız? Mənim üzü qoymuşsunuz işləməyə. Bax, sizin dəftərləri yoxlayır, ha? Ol mənə dilbər gedərəm davaya. Çağır deyirlər gedərəm davaya. Ol mənə dilbər gedərəm davaya. Çağır deyirlər gedərəm davaya. Ol mənə dilbər gedərəm davaya. Dur nə kimi qatarından qalmışsan, qərib qərib min xəyala dalmışsan. Makedonu dərdə qəmə salmışsan, Makedonu dərdə qəmə salmışsan. Çağır deyirlər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Çağır deyirlər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Çağır deyirlər gedərəm davaya, ol mənə dilbər. İlham müəllimdən istəyirəm söhbətimizi davam edək. İlham müəllim, siz bir yazınızda demişdiniz ki, Cahangir Zeynalov haqqında, onun fəaliyyəti barəsində məqalə belə heç olmasa yazmaq hər bir teatr şunasının borcudur. Cahangir müəllimin babası, yəni mədəniyyəti yaradanlardandır da, teatrın əsasını qoyanlardandır. Cahangir müəllim özü həmin o mədəniyyəti qoruyub saxlayanlardandır və davam edənlər. Bəs Cahangir müəllim haqqında nə deyə bilərsiniz? Bax, elə ondan başlayaq. Cahangir haqqında da yazmışam mən. Cahangirin yaradıcılığı əslində üç istiqamətdədir mənim aləmdə. İkisi bir istiqamətdir, biri ayrı. İkisi odur ki, həm teatr aktoru olub, həm televiziya aktoru olub, həm də rejissordur. Dördüncüsü də Türkiyəyə gedəndən sonra olub pedagog. Azərbaycanda ona görə də onun yaradıcılığından gərək çox geniş, geniş danışaq. Hər halda Səidə xanım ondan göndaş olub, Ramiz müəllim onu tamaşa işləyiblər. Mənim aləmdə Azərbaycan komediya məktəbini götürərək, realist aktor məktəbi də deyirik ona, babası bünövrəsini qoyub, Mirzə Ağaliyev davam elətdirib. İki cür komediya aktorları olub. Yumuşaq, lirik komediya aktorları, Mirzə Ağaliyev, Cahangir Zeynalov deyil olur, Mirzə Ağaliyev, Məhməd Əli Vəlixanlı, sonraki dövrdə Əlağə Ağayı, Fazil Salayev, bunlar yumuşaq yumurdan istifadə edirdi. Bir də var çılğın yumurdan, o Rıza Darapulda olub, Əbülhəsən Anapulda olub, sonraki dövrlərdə Nəsibə Zeynalovada olub, Siyabış Aslanda, Yaşar Nuriyevdə və Cahangirdə. Yəni Cahangirin komediyasının özəyində çox güclü bir enerji var. Cahangir oynadığı rollarda istənilən aktorları özünün enerji növəsinin həndəvərində fırlada bilir. Azərbaycan Milli Komediya Məktəbinin kökü Qaravəllilərə, karnaval estetikasına bağlıdır. Cahangir bilmirəm, fəhmləndi, savadlandı, qanlandı, yaddaşlandı. Cahangirdə çox dəhşətli dərəcədə, yaxşı mənada dəhşətli dərəcədə o karnaval estetikasını oynamaq prinsipi var. Məsələ, İzzət oynuyordu Balabaşa Bəlada, Salman bəy oynuyordu oradan buradan, Ramiz Həsənoğlu çəkib, Zeyraz bəylinin felyotonları əsasında. Bu obrazlarda fikir versəz, çılğınlıq və eytiraz üst qatdadır. Və Cahangirin sənətkarlığı, ustalığı orasındadır ki, o bu çılğınlığı komediyanın satirik cövhərində və lazım olanda qrateskdə, lazım olanda hiperbolada çox həssaslıqla saxlaya bilir. Və Cahangir Azərbaycan komediya aktorlarının içərisində bir daha ondan seçilir ki, hərəkət monologunu və hərəkət diyaloğunu sözsüz son dərəcə poetik, estetik şəkildə icra edə bilir. Bunu rejissor və onun yöndaşları məndən də yaxşı görüblər, bilirlər. Yəni, milli xalq oyun estetikasının mahiyyətindən biri odur ki, Azərbaycan teatrının.
hərəkət diyaloguna girə bilirsən, ona himcim də deyirlər və hərəkət monologu söyləyə bilirsən, ona pauza da deyirlər. Cahangirdə bunların ikisi də son dərəcə yüksək səviyyədədir. Bir də mənim aləmdə aktyor üçün ən böyük bədbaxtçılıq odur ki, ya istedadın ola, peşəkarlığın olmaya. Ya peşəkarlığın ola, istedadın olmaya. İkisi də xatalı işdir. Cahangirdə yüksək istedad da var, formalaşmış, cilalanmışla uşaq vaxtlarla peşəkarlıq da var. Böyük məktəb görmüş insan. İndi hal-hazırda... Mən utanacaq yəni. Cahangir mi? Siz sakitcə dinləyin. Biz, demək, burada sizin fəaliyyətiniz barədinizdə belə də bir, qismən bir hissəsinə İlham müəllim bir nəzər saldı da. Amma başqa bir hissə var ki, yəni siz eyni zamanda həm də Türkiyədə fəaliyyət göstərirsiniz və orada da, bax, dediniz o peşəkarlıq məsələsi, o peşəkarlığı məhz orada da, oradakı aktyorlara, oradakı rejissorlara, yəni orada o Stanislavski məktəbi var, o məktəbi onlara başa salmağa çalışırsınız. Bu haqda bir bizim söhbətimiz, müsahibəmiz var idi. Məsələ, oradakı fəaliyyətinizlə bağlı İsrafil müəllim bir-iki kəlmə söz deyibdi. Nə qədər İstərdim... dəvət eləmişəm teatrşünasları. İsrafil bir təsadüf nəticəsində Türkiyəyə gəldi, ondan sonra bir neçə dəfə gəldi. İsrafil müəllimin indi sizin haqqınızda söylədiyi fikirlərdir. Türkiye tiyatr aleminde, tiyatr mekanında Cahangir Növruzov'un xüsusi bir imzası var. Mən Türkiye'de ilk görüşlerimde, ilk olduğum müddətdə tiyatr aleminin adamlarıyla ünsiyyətdə olanda mən sadəcə Cahangir Növruzov'un adını çəkməyim kifayət oldu ki, orada ən belə tanınmış mütəxəssislər, tiyatr sənətində Türkiye'de böyük mövqeyləri olan insanlar da həməncə onu tanıdılar və onun yaradıcılığı haqqında heç məni qoymadılar danışmağa. Özləri çox belə ürək dolusu onun haqqında danışdılar. Əlbəttə ki, mənim çox xoşuma gəlirdi, məni çox fərəhləndirirdi ki, Cahangir Novruzov bu qədər nüfuz sahibidir və bu qədər populyardır Türkiyədə. Yəni, Türkiyənin təkcə o Adana şəhərindədir, orada Çoruba Universitetinin professorudur, amma bütövlükdə yəni, o İstanbulda da sevilən sənətkardır, Ankara'da da, İzmir'de de, istənilən Türkiyənin istənilən bölgəsində Cahangir Novruzov'u tanıyırlar və çox yüksək dəyərləndirirlər. Böyük pedagoji istedadı olan bir adamdır. Təsəvvür edin ki, bu uzun illər ərzində onun pedagoji fəaliyyəti ilə əldə elədiyi nəticələr Türkiyənin bütün teatr, kino aləmində özünə yer tutan usta sənətçilər əməyində görünür. Sizin tələbələriniz də çoxdur. O Stanislavskinin o məşhur ifadə var da, bilmirəm düz deyirəm ya səhv deyirəm, Ramiz müəllim siz də məni düzəldərsiniz deyirə, ni veriyo, inanmıram. Onu siz hər dəfə çəkiliş meydançasında və uşaqlara yaqın ki deyirsiniz. O haqda söhbət eləyəcək Cahangir müəllim. Mən sadəcə olaraq istəyirdim ki, sizin bir tələbə yox da sinif yoldaşınızı studiyaya dəvət eləyim. Çox böyük məmnuniyyətlə istərdim ki, indi gözəl aktrisamızı, sizin sinif yoldaşınızı, siz elə dediniz, indi danışar yaqın məktəbillərinizdən də Gülşad xanım Baxşıyevanı studiyaya dəvət edirəm. Xoş gəlmişsiniz Gülşad xanım, xoş gəlmişsiniz. Buyurun. Ay, sağ olun. Mən sənə bir əbir verməyəm. Mən sənə bir 100 ya 120 ildir görməyəm. 122 ildir. Gəl, Gülşə. Burada. Harada rahatsızsa, harada buyurun. Harada rahatsız. Hara yerim burada. Cahangir müəllim, sabah iş gördük də deyirsiniz, 120 ildir görüşmürsünüz. Görüşdürdü biz sizi. Xoş gəlmişsiniz Gülşad xanım. Məktəb illərindən söhbət eləyəcəyik, amma sizin bir fragmentimiz var. Cahangir müəllimlə birlikdə siz Bəxt Üzüyü filmində də çəkilmişsiniz də. Əlimizdə hansı bir fragment varsa mən rica eləyərdim, rejissorumuzdan ona baxardıq bir hissəyə. İstintaq səhnəsində var. Adınız, familiyanız. Vətəndaş Sara Qasım qızı Hüseynova. Bəli. Üzüyü hara qoymuşdunuz? Yoldaş rəis. Mən bu yaxındakı piyaner düşərgəsi ilə danışmışam. Üzüyü hara qoymuşdunuz? Həftədə bir dəfə onlardan... Üzüyü hara qoymuşdunuz? Baltar yummaqdan qabaq barmağımdan çıxarıb daşın üstünə qoymuşdum.
Şair Moşu Göyəzənlinin uşaqlarının anası. Öz adınız yoxdur? Adsız dəyirmanda xoruz olur. Söylü, mahal kızı Göyəzənli. Yazarsan Mağaga. Mən reysəm, ağa deyiləm. Adınız, familiyanız? Sana məktəbdə öyrədiblər qələm tutmağı ya sirkdə? Vətəndaş, özünüzü təqdim eləyin. Xalq. Necə yəni xalq? Xalqdan, ha? Narod. Vətəndaş, bura məsuliyyətsiz axmaq zərfatların yeri deyil. Necə yəni xalq? Elə də ad olar? Ha, xalqının şair oğlunu bir... Dılğır üzükdən ötəri şübhə altına alan min səni. Belədir. Onun milyonlarla oxucusunu şübhə altına alır. Bel. Yaz adımı, xalq, millət. Yaz, ə, belə dəli kür, yaralı araz, bax, beləcə xəcə. Ağ qızıl, qara qızıl, taxıl zəmləri, pambıq çölləri, başı qarlı dağlar. Ay, kəpəs, qoşqar, babadaq, göyəzən. Əbəstirin, bay. Nədir? Dedə bilərsiniz. Qoşma, təcriz, müxəmməz, şiir, qəzəl, poema, igid-igid Azəri oğulları, Köroğlu, Babək, altı dənə də öz oğlum. Hələ bax, belə biri də olacaq. Amız, qeyrət. Bu nədir, hə? Gülşad xanım, siz Cahangir müəllimlə bir kursda olmuşsunuz, sinif yoldaşı da deyək də olmuşsunuz. Necə oxuyanda tələbəkən necə idi? Yəni, indi biz gördüyümüz kimi obrazlarda elə enerjili dolu, nadinç, yoxsa necə? Mən elə gəlir Cahangir sona qədər elə belə enerjili olacaq. Çünki elə tələbə ikən təsəvvürüm bundan qat-qat enerjili idi. Yəni, belə deyək də, elə... Onun elə zarafatları vardı ki, biz onu koridorun başından görəndə qaçıb gizlənirdik. Yəni, baxmırdı ki, bu qızdır, oğlandır. Yəni, Cahangirdə bir sinə var. Yəni, Cahangir özünü çəkən, qırağa çəkən, dartan belə uşaq olmayıb. Çox səmimi olubdur. Hamıyla, yəni, kiməsə fərq qoysun, belə şeylər olmayıbdır. Özü də biz o vaxtlar Mehdi müəllimin kursunda oxumuşduq. Mehdi müəllim belə bir eksperiment eləmişdir. Rejissor kurslarla aksör çıxılar. Aksör sənəti dərsini bir keçirdilər. Biz istər-istəməz onlar bizim sənət dərsimizdə olurdular, iştirak eləyirdilər. Biz də onların rejissor işlərində iştirak eləyirdik. Etüddən tamaşaya qədər. Mən məsələn Cahangirin hər hansı bir əsəri götürüb ya etüdunda, etüddən başlayaq, etüd, parça, tamaşa. Mən məsələn iştirak eləmişəm, ya o biri kursdakı uşaqlar. Yəni belə də əlaqə var idi. Ona görə demək olmaz ki, biz yalnız patok dərslərində bir olurduq. Yox, biz elə məhz sənət dərslərində bir olurduq. Yenə də deyirəm, Cahangirin özünə məxsus təkrar olunmaz çox zarafatları çoxdur. Deməli, İbrahim Əliyev belə də elə bir ki, bir ildir, iki ildir rol almırdı. Yəni, ona rol verilmirdi. Və birdən-birə Söynağa belə bir jest edir, ona Arturo Uy tamaşasında Gitleri, yəni Uyini verir. Uçur, İbrahim uçur ki, özü ona belə əsas baş rol veriblər. Cahangirə də o əsərdə bir aktor rolunu, obrazını veriblər, aktor. Həmişə içmiş, dəm bir aktoru. 9 dəqiqə. Səhnədə 9 dəqiqə olur. 9 dəqiqə, çox görsənmir. İndi hələ tamaşa başlanmayıb, İbrahim bığını qoyub, saçını düzəldib, ora keçir, bura keçir. Birdən belə çönür kulistə, orada belə karman deyilən bir yer vardı, aktorlar hələ oturublar. Bir nəsədə ağzından belə bir söz çıxardır ki, Cahangir, səni mən məhv eləyəcəm səhnədə, səni yiyəcəm. Belə bir söz dedi, indi orada hamı oturub, tək Cahangir ilə İbrahim deyir. Cahangirin belə çox qəribə, biz aktor sənətən ona deyirik, atsınka qiymətləndirilmələri var. O, həmişə onun oynadığı tamışalarda, çəkildiyi filmlərdə təkrar olunmaz atsınkalardır ya. Kimsə bunu eləyə bilməz onun kimi. O, belə sakitçə bir dənə belə baxdı, deyil, səni məhv eləyəcəm, qayıtdı. İbrahim, eləməyən, yəni məhv eləməni səhnədə.
Geldi elə bir səhnə ki, artık uyu səhnədədir, rolunu oynuyor. Buna deyirlər ki, moy fürür, mənim fürürüm, mənim rəhbərim, siz gələ belə dayanasınız, bu cür kütləni danışığınızla zəbd eləyəsiniz. Belə, o da deyir, mən belə danışa bilmirəm axı. Biz taparıq sizin üçün, bəs tapmışıq, kimdir bir aktor var, o necə danışmağı sizə öyrədəcək. Bir də görür, bu gəlir, başında sarı parik, saçlar belə durul, başında belə şarf, kliçatı belə dama-dama şal var. Aktordur da, o vaxtın aktorları necədir? Səfil bir həyat sürənlər bunu gətirirlər, bu dayanıb. Hələ bu dəmdir. Yaxınlaşır İbrahim ona, sən bilirsən də mənə indi öyrətməlisən, nə eləməlisən? Bəli. Bunu göstərir ki, mənim rəhbərim, siz dayananda ayağınızı bax belə qoyun, əlinizlə, bax belə cəmaatla belə danışarsınız, bəzi məqamlarda əlinizi vurun, falan eləyin, falan eləyin. Anladınız mı? Bu dedi ki, ha. İbrahim başlayır onu təqlid eləyir ki, bu cür, bu cür, bu cür. Birdən necəsə Cahangir yapışmır onun yaxasından. Deyir, mənim führerim. Bax, tutur. Onda da İbrahim bilirsiniz. Belə də 40 razmer giyilmiş, bəlkə də 38 kilo kilosu olardı onun. Tut bunu yaxasından, mənim führerim. Onu belə demək lazımdır. Və İbrahimi, bax, inanın ki, burada bax, belə orada İbrahim çıxdı özündən. Onu bax, belə 30 durdu İbrahim ayaq üstə. Mənim führerim. Bax, bunu belə eləyərlər. Yəni, İbrahim onun sözü vardı, İbrahim nitqi quruldu və heç yer danışa bilmədi, unutdu. Və bu çıxdı, orada bir araq vardı, arağı da içdi, Cahangir çıxdı, getdi. Zakulistə gəlib yenə görüşəndə dedi ki, İbrahim, bir də eləyək bunu təkrar, dedi, yox, mən pas. Gülşət xanım, mən istəyirdim ki, Ramiz müəllim, çünki neçə tamaşada birlikdə çalışıblar Cahangir müəllimlə. Və İlham müəllim biraz əvvəl dedi ki, Cahangir müəllim oynadığı bütün ətrafındakı, o bir o orbit kimi ətrafında bütün aktorları fırladırdı. Bəlkə ona görə Cahangir müəllimə siz Ac Hərflər tamaşasında bir neçə rol verdiniz. Dört rol, dört. Tək özü necə deyirlər orada? Hamımızı üç-dört rol oynayalım. Necə baba, o çəkiliş meydançasında Ramiz müəllim, necə belə hadisələr baş verirdi mi, olurdu bu? Deməli, bu filmdir, televiziya tamaşasıdır, o yəni canlıdır, xəfirə getmir, canlı getmir və orada hər şey çəkilir qabaqçıdan və ona görə o təsadüfi şeylər hamısı kənarda qalır. Amma deməli, təsadüfi biz şeylər, o filmi çəkənlər, qalır. Filmi çəkənlər və yaxud da ki, onu müşahidə edənlər görürdük də, yəni nə var, nə yox və bu Cahangirin oyunları orada da baş verirdi. Hı-hı. Mən bir epizod sizə danışacağım. Cahangir deməli, Ac Hərfləri çəkilir. Orada Cahangir deməli, rollardan birini oynayır. O polisi oynayır. O polisi oynayır. Qaradavoy. Qaradavoy. Mən də başım qarışdı bir şey. Ona söz deyirəm, ona söz deyirəm. Və pavilyonda gəzirəm. Nəyə lazımdır? Mən baxıram, edirəm falan. Və periferiyini belə baxışla gördük ki, hamı mənə baxır, gülür. Mən kürəşdim ki, bəlkə mən nəsə düz geyinməmişəm falan. Yoxladım, gördüm, normalam, hər şey yaxşıdır falan. Sonra bir də gördüm ki, deməli, mən neyin eləmişə? Bu attım-attım mənim arxamca gəzir və onu da təkrarlayır. Təsəvvür edin ki, bu qaradavoy formasında. Yəni, gülməsinlər, yazıqlar neyin etsinlər? Yəni, bax, belə epizodlar nə qədər istəyirsiz olurdu və bəzən Cahangir o dərəcədə improvizasiya uyurdu ki, artıq çəkilişə mani olurdu. Yəni, bu cəmaatın... Yəni, bu adamda o qədər enerji var ki, bir təxminən bir 10 nəfərin enerjisi var bunda. Maşallah. O mənalı, hə. Ya, indiyin özündə də elə. Ac Hərflərdən fraqmentimiz var. Ki bu duanı qoysa əlinin yastığının altına. Əli onu o qədər sevər. O qədər sevər ki, necə ki Adəm Həvvaya məhəbbət bəsləyirdi. Necə ki Yusif Züleyxaya məhəbbət eləyirdi. Necə ki Musa Safuraya məhəbbət eləyirdi. Sağ ol, doktor. Bacaracaq. Bacarar, bacı, get. Doktor kömək eləməsə yenə gəlim. Gəl, gəl. А ну подожди. Русским? Дама. Я предсказываю будущее путем мусульманских молитв. Осуществляю всякие их желания, возвращаю к ним любовь разлюбивших их мужей за умеренное возрождение. Ух, кобеля. Dünyada her nekil olur, olacak. Ve her şey ki
gerek olsun, elə heylə də olasıdır. Çıx yerin dibindən qara intikam. Parçala ürəyimdəki sevinçlərimi. Dostum, Yaqo. Nə danışırsan? Nə Yaqo? Başla görək. Onu bağda... Ay balam, sen de özünü artist hesab edirsen, he? Sen yüz il gangalot diye sen Mazandaranski'nin yanında sen hiç onun dırnağı da değilsen. Bak ona göre hiç ne anlamsın. Oy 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 oy. Ne kadar eşek Seferan Pulov'dan bir şey anlasa, sen de anlayarsan ki artist tragik ne demektir? Ben anlamıram. Ben anlamıram. Sen? Ben tragik olmadım ne olsun. Ancak ben başımın tükü sanı. Eşidirsen başımın tükü sanı artist. Artist görmüşem. Senin kimi dürest. Hezarat artistin yüzünü suya susuz aparıp, böyle böyle susuz getirdi. Başa çıksın. Mazandaranski'nin müqabilində sən heç bax, miçəy də deyilsən. Onu təkcə Frans Mor rolunda atasını boğmağı sənin bütün cəmi oynadıqlarına dəyər. Deməli, Cihangir qədər çəkiliş meydançasında mani olan ikinci aktör yox. Çünki o qədər bunda enerji var və həm də bu rejissorda axı. Ve bu istenilen demeli sahneye, istenilen demeli çekiliş məqamına öz baxışı var da bunun da. İndi belə necə deyək, qanacaqlı aktyor, mərifətli aktyor onu saxlayır özündə. A bu qanacaqsız da. Bunda rejissor demeli aktyordan qabaqda gedir. Ve ne inirsə o rejissor ona dikte edir bunu. Elbette ben burada tabii ki bir qədər həddindən şişirdirəm olabilsin ama Cihangir elbette fitri istedatdır. Yani burada təbiyyətin de büyük işi var ve bunun deməli valideynlerin de büyük işi var. Yani Allah Teala Cihangir'i yani bu cür yaradır ve ne yaş ki o var. Bak hele o meseleyi ben istedim toxunam. Cihangir müəllimin özünden de soruşmak istedim ki siz dediniz ki rejissorluq aktorluqdan evvel gelir de bir rejissor olarak başka bir rejissorun əmrinə tabi olmaq da deyək də. Çünki çekiliş meydançasında lazımdır bu. O necədir, o hiss olur? Mən üzr istəyirəm, Cihangirdən üzr istəyirəm. Hesab edin ki, yani, mən belə bir smirtelli nomer deyirlər də ona da. Mən belə bir smirtelli nomer hazırladım da aç hərflərini. Orada bütün aktyorlar rejissorlardır. Təsəvvür edirsin mənim günümü. Təsəvvür edirsin, yani. Hələnin ağzından nəyi deşidirdindir və mən məcbur idim. Hamıya qulaq asıb öz bildiyimi eləyim. Və nəhayət bir gün artıq dözmədim və Tofiq Tağızadə mənə deyəndə ki, növbəti dəfə mənə məsləhətlər verəndə dedim ki, Tofiq mənim, sizdən bir xahişim var. Dedim, bəli, buyur. Dedim ki, növbəti filmimizdə mənə bir dənə rol verin də, nə olar, mən də oynayayım. Hə, yaxşı, lap yaxşı. Amma indi mən nə deyirəm, onu eləyim. Bu cavanlara bir söz demək olmur da, deyir. Cangir mənim, sizə də elə deyirdim, Ramiz mənim. Yox, Ramiz konkret ne dedi mən əl çəkməndən. Ama belə bir şey söyleyeyim də. Verdiyi sual mənim üzərimdə rejissoruq elə iki nəfər olur. Bir Hüseyin Ağalı, bir Ramiz olur. Biraz mən ipə sapa yatmayan bir adamım. Məni ikna edə bilməsən mən öz bildiyimi eləyəcəm. Öz bildiyim de her zaman yaxşı olacak. İkna eləməsən. İkna eləyən iki nəfər olur. Bir şey nə olur burada? Rahmet. Deməli, Ezop tamaşasıdır. Quruluşunu da verib, Allah rəhmət eləsin, bizim müəllimimizin, hər ikimizin müəllimi Ədalət Ziyadxanov. O da bizlə gəlmiş. Ədalət şeydir, Ezop oynayırdı, quruluşunu mən vermiş. O mənim birinci tamaşamdır. Mən verdim. Cihangir, üzr istəyirəm. Estağfurullah. Ezop oynayırdı. Hə, o Ezopu oynayırdı, üzr istəyirəm. Quruluşunu Cihangir vermişdi. Mən də Kleyanı oynayıram.
Üzr istəyirəm. Elə bilin ki, bax bir 20 gün qalıb ki, mən dünyaya uşaq gətirməliyəm. Amma paltar da bilirsiniz belə çox sallar. Şəki şifonu, krip dişini belə necəsə tikiblər gözəl rəngində. Belə uçur da paltar. Başıma da belə parik qoyublar burada saçlar. İndi orada yer var ki, mən deyirəm, qısanf, mən səndən ayrılıram. Mən bir də bu evə qayıtmayacağam deyib stanokun üzüyü ilə qaçıram belə. Üzü yuxarı stanokdur. Gələn, yəni qapı oradadır. Gələn üzü aşağı düşür. Getmək istəyəndə orada gedir. Orada belə balaca, belə bir, bax bu enində yer var. Orada dayanırsan. Sonra ensiz pilləkənlər də taxtalardan. İşıq gələ sönsün zalda ki, orada işıq yansın, sən düşə biləsən. Əgər işıq yanmasa, sən düşə bilməzsin. Belə bir məqam, mən bir də bu evə qayıtmayacağım deyib, stanokun üzü ilə qaçırım. Təsəvvür eləyəndə mən necə qaçıram orada. Amma qaçmalıyam. Çünki mən onu oynamasam, tamaşa yatacaq, tamaşa batacaq. Bizdə bu prinsip var idi teatrda. Yəni, sonuca qədər tamaşa oynanmalıdır, əgər yeriyə bilirsən. Qaça-qaça-qaça getdim və orada bir keçdim, elə Şırmanın dalına, orada bir dəmir var idi, turba saxladım, diyandım ki, bu da sözü deyici, sonra mənim dalımca qaçacaq. Ki, gözlüyüm o da gəlsin, ondan sonra işıq yansın ki, biz yavaş-yavaş düşək. Allah haqqı, onu qaçdım, getdim, diyandım. Elə Allah Allah deyirəm de, ay Allah, ay Allah. Çünki çox hündürdü əvvələ. Özü belə də, hər şey ola bilər. Bir də gördüm, bu baxdı. Bu da orada mən söz deyəndə nəsə nəyisə oynadır. Yəni, bilirsiniz necədir? Həmişə arzu eləyirdim ki, o məqamına məsələn ona baxım, çatdırmıram. Orada belə bir deyici vardı, ona baxırdım, bunun o qiymətim, Kleya, mən səni sevirəm. Elə bir sifət eləyirdi ki, yəni istəsən də istəməsən də səni gülməyi tuturdu da. Bir də gördüm, Kleya, Kleya, belə bir səsdən, mən sənsiz yaşaya bilmərəm. Stanokun üstünəcə getdi, bir də gördüm iki tərəfdən. Stanoklar belə-belə başladı tərpənməyə. Mən də tutmuşam, dəmirdən deyirəm, ay Allah, ay Allah, ay Allah. Birdən bu keçdi, ora balaca plaşatqıya. Biləm, can gür, can gür. Bunu söylüyorum, deyirəm, biraz yavaşla, biraz yavaşla. Görmürsən mənə gündəyəm. O, indi üzr istəyirəm, Cahangir gəldi, dirəndi mənə. Çünki yer yoxdur, yəni istəsən də istəməsən də. Görür, dirəndi, bir də görürüm, əlini qoydu mənim qarnımın üstünə. Deyirəm, neynirsən? Gör, uşaq, qorxma. Uşaq da olsa, uşağı özüm tutacağım. Mən də indi bunu söyləyirəm, gözləyirəm, o işıq yanmalıdır da mən düşməliyəm. Nəhayət, işıq yandı, pilləkənləri düşdüm. Özümdə deyiləm, bu nədir, bu, mən bundan zarafat eləyir, mən görünə gündəyəm, hər şey ola bilər, niyə olsun? Getdim ora, Qrimorniya çatdım, gördüm Hüseyin ağa diyanıb, ələdə belə bir əli cibində olurdu həmişə. Diyanıb pəncərəmə dedim, Hüseyin ağa, onu dedi, dedik biraz yavaş qaçsında. Nə, neyim, fildi də. Yəni, sözün əsl mənasında təkcə boybuxum baxımından, mən şəxsi fikrimi deyirəm, yəni boybuxum baxımından Cahangir fil deyil, Cahangirin oyunu da o boydadır. Oyunu da, obrazı təqdim eləməyi də, o sənətə münasibəti də. Pəri! Pəri! Ay Pəri! Reyhanı da getir! Reyhanı da getir! Ağa, gəlin! Gəl gedir! Dayanın! Bey, belə olmaz! Ələ deyirsən, belə olmaz, hələ olmaz. Olmaz! Xanım, çadranızı çıxarın. Siz artıq cənab deputatın xanımısınız. Ağa, köpəyin qızı deyirsənə çıxar, çıxar da! Çıxar! Ağa, çıxar, çıxar da! Cənab Dövlət Dumasının deputatı Fanfar! Cahangir müəllimin obrazda həyat yoldaşını oynamaq necədir Səidə xanım, elə onu deyin. Birinci dəfə oradan-buradan tamaşasında, oradan-buradan da biz balaca bir epizod oynadım. O rolüm, baxmayaraq balaca idi, mənim yaradıcılığımda o roldə belə sıraya alınır. Orada baxmayaraq ki, mənim ancaq xarici görkəmim lazım idi Ramiz müəllimə. Ramiz müəllim milli qadın, milli Azərbaycan qadınının obrazını götürübdü.
Çox istəmirdim bu rolü oynamağı. Ramiz müəllimə dedim. Hətta İnci də düşmüşdüm ürəyimdə ondan. Amma bu günləri mən özüm o incilik düşdüyümə görə xəcalət çəkirəm, açıq deyirəm. Çünki tamaşaçılar doğrudan da bax onu mənim yaradıcılığımın siyasətinə atanda inanın mən o qədər sevinirəm ki, deməli böyük rolüm və xırda rolun əhəmiyyəti yoxdur. Valla başa bəla tamaşasında siz də yenə də növbəti dəfə həyat yoldaşını oynamışsınız. Şərif müəllimlə ilk işimiz idi bizim. Bu çox uğurlu tamaşadır. Bunu deməyə artıq ehtiyac yoxdur. Yəni bütün tamaşaçılar kimi görürəmsə, istər təkcə məni yox elə Cahangir müəllimin özündə. Orada maraqlı bir xarakter tapılmışdı. İkimizin də adı və soyadı eyni idi. İzzət Nəfisli. O fraqmentə baxaq Səidə xanım. Buyurun. Baxaq sonra davam edək. Gözün aydın İzzət müxbir idi. Cəmildən Nə intervyu? Kim buraxmışdı onu buraya? Onu səndən soruşmaq lazımdır. Yaman sir saxladın İzzət, yaman. Qızım, verdin intervyunu? Hay? Yox. Cəmil. Yox. Oğlum. Yox. Cəmil. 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 Tutdu. Tutdu. Sura. Sura. Papa. Sura. Papa. Papatya! Koy stol üstüne! Ya koy! Koy! Ya çay çekimi ya! Ay baba! Tut! Ay baba! Tut! Aa! Tut! Aa! Tut! Aa! Tut! Affa! Ay! Al! Ay! Ay! Papa! Ne oldu sana? Hiç! Sen bunu yapma! Al çakın benden İzzet ölüm! İraq canım. İzzət məhv olub, ne troqat mən ya? Paşımu, ölsün sən istəməyənlər. Deməli, bu epizodu ki biz indi gördük, o başdan ayağa improvizə idi. O çəkilən anda baş verəndə, heç birimiz bu anı gözləmirdik. O Afaq xanımın öz improvizəsi idi və Cahangir müəllimin öz improvizəsi idi. O andaca baş verən bir şeydir. Siz təsəvvüzə gətirin. Mən bir də gördüm ki, kameralar qalxıb göyə, yəni bütün operatorlar yıxılıblar, yerə yıxılıblar, gülürlər. O qədər belə bir gözəl bir an alındı. Amma o yaxşıdır ki, o an elə kadrlarda qaldı. Yaxşı, çünki çəkəndən sonra yıxılıb. Hə, gülməkdən yəni. Mən özüm də başa düşmədim, nə baş verir burada. Yəni, sonradan kadrlara baxanda gördüm ki, hə, doğrudan da bir gülməli yox, dəhşətli bir şey alınmışdı. Çox gözəl improvizə alınmışdı. Və tamaşaçılar bugünə qədər də o tamaşanı ona görə sevirlər. Sevilən tamaşalar. Amma mən sizə deyim, siz əgər belə bir sual versəydiniz mənə ki, Cahangir müəllimlə tərəf müqabil olmaq necədir? Mən deyərdim, çox çətindir. Nə mənada çətindir. Ondan hər bir aktor tərəf müqabil kimi sən istəyərsən ki, ondan hər şeyi ala biləsən. Çünki bu tərəf müqabil sözüdür də. Amma İlham Rəhimli ona tamam başqa cürdür. Yeah. Mən bir epizod yada salmaq istəyirəm. Bu Cahangirlə Yaşarın arasında olan bir yəni improvizə söhbəti idi. Məlumdur ki, Cahangir improvizəni sevən aktordur. Yaşar da improvizəni sevərdi. Oradan buradanı çəkirik. Orada deməli o fotoqraf səhnəsi var. Deməli Salman bəy deputat seçiblər artıq. Deməli Əli bəy də Yaşar bunun şəklini çəkir. Doktor onların yanındadır filandır. Və orada məşq vaxtı bir də Cahangir durdu ayağa o şəkər çəkən vaxtı. Gəldi belə elədi ki, Əli bəy, bu qədər ki siz bu şəkillər çəkirsiniz. Bu tüstünün sizin həyatınıza mani olmur ki. Məşq, indi məşq elədi, indi çəkilişi hazırlaşır. Yaşar çəkdi mənə qırağa ki, Ramiz, ona dinən işte demərsin. Ona, o sözü demərsin. Mən də qayıtdım ki, cavabını ver. Yaşar dedi ki, neçə kamera ilə çəkirsən? Dedim, üç kamera ilə. Qrupnu plan hansıdır? Dedim, baba. Dedi, yaxşı. Motor. Yəni, Cahangir olduğum yaxınlaşdı, elədi, o sualı verdi. Yaşar qrupnu planda döndü, o kamera dedi ki, boğuluruq. Çəkirəm! Doktor, bəli. Qoyunlarla sən məşğul ol. Əli bəy, illər boyu bu tüsünün içində işləmək sizin səhhətinizə zərər gətirmirmi? Gətirir, Salman bəy, gətirir. Boğuluruq. Çətin məsələdir, çətin məsələdir, Əli bəy. Aktor improvizəsi gözəl şeydir, amma o improvizə sadəcə meydanda yaranmaqdan irəli gəlməməlidir. Onun bütün varlığından,
Yani o situasiyanın kıymetlendirilmeyinden, tərəf müqabil onu necə qəbul edəcək, rejissor onu necə münasibət bəsləyəcək. Bu yaradıcılıqdır. Yerinə düşməyindən. Это крупный промышленный центр, который питает всю нашу страну нефтью и другими ее продуктами. Оттуда мы получаем нефть, да. Оттуда мы получаем бензин, да. Оттуда мы получаем керосин, да. Она сорасынаки и другие ее продукты. Нефтью питается наш промышленник, который получает оборонник, onu da oradan böyle eriyirler. Ona göre ki yeyu asvişayeti visiye naşı istirana. İmprovizeden danıştınız. Çok garibe de, diyeyim. Buyur canım. Ben metni bilmirdim çünkü akşam işleyirdim, gec gelmiştim. Ama bilir ki Siyavuş kastelerinden sonra gelmişim. Danış da onun ne meseleydi? Ha da... Danış da, danış maraqlı tamaşaçı gelsin. Siyavuş xəstələnmişdi, 6 aydı onlar məşq edirdilər. Mən şəkildə işləyirdim. Və hətta çəkilmişdi bir epizodda. Ha, onu bilmirdim. Çəkilmişdi. Amma xəstələndi, nəsə düşdü xəstəxanaya. Zəng elədilər, mənə çağırdılar ki, gəl, sən çəkiləcəksən. Hava. Yox, yani... zəng elədilər, çağırdılar, yox. Sən xoşbaxlıqdan, deməli, o şəkildə işləyirdin, amma o məqamda Bakıdaydın. Mən də başımı itirmişdim, çünki bütün oradan buradanın bütün səhnələri çəkilmişdi. Salman bəyin evinin epizodu qurulmuşdu dekorasiyası və biz başlamalıydıq sabah onu çəkməyə. Və axşam məlum oldu ki, Siyavuş deməli ağrılar tutub böyrəklərindən o şey xəstəxanaya yatmalıdır falan. Və birdən yadıma düşdü ki, Cahangir buradadır. Yəni vəziyyətdən çıxmaq lazımdır. Dekabrın 15-idir. 31-də bu efirə gedir. Təsəvvür edirsiniz. Və 6 günün içində Cahangiri biz bu rolu hazırladıq və çəkdik və nəticədə bunu aldıq. Mətni oxuyuram, tam hazır deyiləm. Bəlli bir qismə qədər birdən içimdə dedim ki, mən mətni görürsən düz. Aktor özünü kontrol eləməyə başladığı zaman körləyir. Yəni, bir də bilirsən ki, sənin bagajın var, de geçsin də. Mən birdən belə şey oldu, baxdım tekstə, diqqət orada da görürsən ki, tekstə baxıram. Amma tuta bilmədim. Artıq çıxdım da. Onu da orada amma sonuna qədər oynadım. İkinci dubl, kateqoriçski, çox gözəl bir şəkildə onu oynadım. Amma bu qaldı. Bunu qoydu. Biz mən niyə həyəcan çıxdım? Siz aktorsunuz, siz elə şeyləri bilməzsiniz. Amma çox gözəl də alındı. İmprovizədən danışırdı siz Ramiz Məhəm. Siz də dedi, Səidə xanım da dedi. Bax, o improvizəni mən istəyirdim ki, o fraqment də göstərdik biz Bala Başı Bəla tamaşasından. Çox maraqlıdır ki, görən orada neçə faiz improvizə var idi və neçə faiz elə rejissorun işi. Ona görə də studiya indi istərdi ki, həmin o tamaşanın rejissorunu dəvət eləyək. Çox böyük məmuniyyətlə Şərif Qurbanəliyev. Şərif müəllim, neçə faiz improvizə var idi orada? 99. Bir neçə gün bundan qabaq son epizodları çəkirdik. Cahangir müəllimlə bağlı olan. Burada bax, balaca studiya var, xramatikdir. Ortada da bir pastament var idi, iri pastament. Cahangir müəllim də bu yaxınlarda ayağı sınmışdı, gipsdən bir az olar çıxıb. Özdə maşallah kiloqramı da belə də biraz var. Maşallah, göz dəyəcək. Yox, mən çalışıram ki, ona elə mizan verim ki, əziyyət düşməsin ona. Və o birdən o pastamentin üçündən fırrandı, sonra düşdü yerə fırrandı. Studiya tərpəndi belə. Və mənim çox heyfim gəldi ki, axı biz bunu nəzərdə tutmamışdıq. Nəzərdə tutsaydıq, yəni onu milyon da versələr eləməz başqa vaxtı onu. Nəzərdə tutsaydıq, onu ümumi planda çəkərdik və ondan istifadə eləyərdik. Yəni, improvizasiya elədi həmin məqamda. O vəziyyətdə o qədər oldu ki, o mizanı elədi, hansın ki, biz razılaşdırmamışdıq. Və təəssüf ki, o əlimizdə qalmadı. Belə doğrudan çəkiliş meydançasında belə məqamlar da olur da. Çox gözəl hadisələr baş verir. Çox maraqlı, amma belə deyək, tamaşaçılar onu görə bilmir də. Bax, Cahangir müəllimdən Səidə xanım, çəkiliş vaxtı elə bir hadisələr olurdu mu?
O kadar. O kadar. Hələ bizim axırıncı son işimizdə Cahangir müəllimlə biz yenə də həyat yoldaşıyıq. Amma çox belə təəssüflənirəm ki, bizim çəkiliş günlərimiz bir-birinə üst-üstə düşmədi. Yəni çox axırıncı çəkiliş günlərim. Orada bir səhnə var idi. Mən onu o qədər içdən oynadım ki. Deməli bu insan xəstəxanada yatır, həyat yoldaşım və mən gəlirəm bunu görməyə. Bunu görəndə palatada görmürəm, qorxuram. Dedim, yəqin bunun halı çox pisləşir. Sirlərin hamısını açmayın, Səhidə xanım. Yaxşı. Hə, yəni orada mən bir an, inanın, mən ona o qədər təbii içimdən gəldi ki, yəni belə görməyəndə çox belə həddindən artıq pis oldum. Yəni o qədər təbii mən oranı çox gözəl oynadı Səhidə xanım və bizim quruluşçu operatorumuz Eldar mən elə çövrəldi ki, gözlərində yaş peydə oldu həmin momentdə. Amma bugün bayaq bala başa bəladan danışırdıq biz. Bu bizim son işimizdir Şərif müəllimlə. Amma bala başa bəladan danışanda siz tərəf müqabil kimi dediniz. Mən dedim çox çətindir. Niyə görə? İmprovizasiya çox güclü olan bir aktyorla oynamaq, məsəl üçün, məndə o yoxdur. Mən rejissora... Niyə yox? Hamısına cavab verirdim. Yox, amma mən rejissora tabi olan aktrisayam, öz beynimin məhsulunu gətirənəm. Kənardan birdən-birə nəsə bir şey alanda, əgər doğrudan da mən cavab vermişəmsə, nə bilim, onda deməli nəsə var. Amma orada bir səhnə var. Telefona mən gedirəm, balabaşa bəladan danışıram cavab verməyə. Gəlirdim, görürdüm, bu iki bacıyı baş-başa veriblər belə. İkisinin də qrimləri eyni. Mən bunları görürdüm. Özümü saxlaya bilmirdim. Gedirdi bir dubul də gəl. 9 dubul. Şərif. 9 dubulə mən gəldim. Bir də gördüm Ramiz müəllim pultdə. Səyidiçka, xvacit də belə dedi. Mən özümü yığışdırdım. İkiniz də belə baxırdı, o danışırdı. İndi o fraqmenti görək. Üzümüzə baxıb. Gedirdim. İndi mən özümü toparlamışam. Gəlmişəm ki, bunları artıq sözümü deyim. Gördüm, bunlar güldülər. İki bacı qardaş. İnandırım sizi ki, doğrudan da belə istər Afaq xanımla, istər Cahangir müəllimlə tərəf müqabil olmaq yaxşı mənada çox çətindir. Bütün şəhər bizdən danışır. Biz Bakı! Biz Bakı! Çöndü qağa, çöndü sənin növrağın. Göz dəydi sən qağa, başın qurban, göz dəydi. O işə səni televizorda göstərəndə demədim mi başa üzəri kür? Demədim mi cibağa qoyun qıxı qoy? Demədim, ay, demədim mi öz çayındaşa özünü mundara, ay? Demədim mi yanıyı qaşı? Qaşacam, ra? Qaşan qaşıyasan, pis günə qalandan sonra, ay? Arvadın, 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 ma deyir ki, o gözlərini də bər əldirib elə üstümə. Madem ağız kətçiliyinizə salmayın, kətçiliyinizə salmayın. Onda sənin növrağın çöndü ki, aldın bax bunu. Çəkdin sinəmə, çalın çarpaz dağı, oldun şəhəri. Deyirəm, Cahangirin ancaq aktyorluğundan danışdı. Axı bu gözəl də rejissordur, rejissor işinlə danışan. Mən iki dəfə Avaz televiziyasında, Türkiyənin TRT-də mən də qoşublar danışmışam. İstanbulda, Ankarada, Türkiyənin demək olar ki, bütün bölgələrində Cahangirin yetirmələri işləyirdi teatrda. Adanada Cahangir gələndə bələdiyyəli zadda hamı xocam deyib ayağa qalxır. Yəni, bir pedagog kimi, rejissor kimi. Şəki teatrının özündə Allah Hüseyin ağaya qəni-qəni rəhmət eləsin. Hüseyin ağa ilə paralel Cahangir gözəl tamaşalar qoyub. Bəyək bir neçəsinin adını çəkdim. Yenə deyirəm, toy orijinal qoyub. Uca dağ başından orijinal qoyub. Müsyə Jordan və Dərviş Məstəli Şahı çox gözəl qoymuşdu. Tofiq Kazımovun da quruluşu gözəl idi, bunun da quruluşu tamam bir-birinə fərqli idi. Sonra toyu qoyub. Lunin'i hazırlamışdı. Lunin və Jacqin. Edvard Radzinski'nin tərcümə sərlərinə. Ondan çox tamaşaya quruluş verib orada. Sən danışmıyın. Bunlar özü, onu göz... Cahangirin rejissorasında mənim xoşuma gələn cəhət, Cahangir aktyorluqda nə qədər gözlənilməz hərəkətlərə, oyunlara meyil göstərirsə, rejissorada vay o gündən ki, onun mizanlarından çıxasın. Yəni, o tərəfi də var.
Cahangir'in tələbələriyle mən söhbət elədim. Mən deyərdim ki, o elə bil ki, ağızların açanda Cahangir'dan başqa ayrı adam yoxdur bunlar üçün. O dərəcədə Cahangir'i sevirlər, o dərəcədə buna rəğbət göstərirlər. Onların özlərin dillərindən eşidək də, çünki bizim müsahibələrimiz var. Varsa lap yaxşı. Tələbələri özləri də danışıblar, Türkiyədə olan tələbələr və həmkarı. Keçmiş məzunlardır bunlar. Onlar məzunlardır. Hal-hazırda çalışırlar. Tanınmış aktyorlardır və eyni zamanda da bir də istəyirəm onu da qeydim. Nihat Fırat Dəmirağ. Bu isə rejissordur. O rejissordur. Uzun illərdir bir yerdə universitetə dəvət eləmişim. Fırat bəy bizdə dərs də deyir çox çox nadir bir xasiyyətə istedada sahib insandır. Gözəl də aktyordur. Bax onun da müsahibəsi var. İstəyirəm elə hamısını birlikdə dinləyək. İnşallah. Yaklaşık 8 yıldan bu yana sevgili hocam Cengiz Devrizoğlu'la beraber mesai arkadaşlığı da yapmaktayız. Profesör Doktor Cengiz Devrizoğlu varlığıyla Adana'daki tiyatro yaşamını son derece aktif, son derece verimli hale getiren çok değerli bir insan. Kendi görgüsünü, bilgisini Türkiye'de Türk gençleriyle paylaşan bir insan. Türk aktörler hocamızdan gerçekten çok önemli noktalarda yararlanmaktadırlar. Örneğin diğer Türkiye'deki üniversitelerde, konservatuarlarda olmayan sadece bu okula özgü, Çukurova'ya özgü en önemli meselelerden bir tanesi dövüş sanatı, dövüş teknikleri. Bunlar hocamın Türkiye'ye taşıdığı Azerbaycan'dan sırtını alıp ceplerini doldurup getirdiği çok önemli ayrıcalıklar. Ayrıca Türkiye'de de oyunculuk eğitimi bütün dünyada olduğu gibi Stanislavski üzerinden gitmektedir. Fakat çeşitli yorumlarıyla, yaklaşımlarıyla bütün dünyada karşılaşabiliyoruz. Neredeyse özünden gerçek anlamda Stanislavski'yi Türkiye ile tanıştıran kişilerin başında gelmektedir hocamız. Yetiştirdiği öğrencilerle bu farkı çok net görmekteyiz. Ayrıca dönem dönem yaptığı çevirilerle de Türk tiyatro hayatını son derece zenginleştiren bir insandır. Cihangir Nevruzoğlu deyince aklıma ilk gelen şey onun çok iyi bir tiyatro adamı olduğu. Cihangir Hoca'nın öğrencisi olduğum için kendimi her zaman çok şanslı hissetmişimdir. Hala da öyle hissediyorum. Cihangir Hoca'nın bizde emeği çok büyük. Verdiği eğitimler, tiyatro bilgisi, yaşama dair bilgi burada saymam mümkün değil. Şöyle özetlersem, Cihangir Hoca bizim her zaman iyi bir insan olmamızı, iyi kalabilmeyi, empati kurabilmeyi ve ancak böyle sanatçı olabileceğimizi, yani aslında sanattan kişilik doğmaz, kişilikten sanat doğar cümlesiyle bize eğitim verdi. Ve öncelikle iyi bireyler yetiştirmeyi, iyi insan olmayı aşıladı bize. Bizde emeği çok büyük. Biz de bir şekilde onun öğrettiği yoldan devam etmeye çalışıyoruz. Profesyonel hayata atıldık. Ama hala aklımızda Cihangir Hoca'nın amatör ruhunuzu muhafaza edin. Hem yaşama dair hem de tiyatroya dair merak etmeyi, öğrenmeyi, keşfetmeyi asla bırakmayın cümleleri kulağımda çınlıyor. Cihangir Hocam sizi çok seviyorum. İyi ki varsınız. İyi ki bizim hocamız oldunuz. Eğer Cihangir Nevruzov'un öğrencisiyseniz bir okuldan sadece oyuncu olarak mezun olmuyorsunuz. İyi bir oyuncu olarak mezun oluyorsunuz. Sağduyulu bir insan olarak mezun oluyorsunuz. Vicdanlı bir insan olarak mezun oluyorsunuz. Okuyan, araştıran bir insan olarak mezun oluyorsunuz ki ben çok okur yazar bir öğrenci değildim aslında okula ilk girdiğimde. Cihangir Hoca bana inandı ve beni o okula aldı. Onu utandırmamak için senede 70 kitap bitirdim ve hayatımda ilk defa okuduğum kitaplardı. Şöyle,
Yani hayatımda ilk defa kitap okuyordum neredeyse ama Cihangir Hoca'yı mutlu etmek içindi bütün bu çabam. Çünkü o bizi çok mutlu etti. Bizi hep etkileyerek yönetti. Yani bir hoca ya yetkisiyle ya etkisiyle yönetir ya. Cihangir Hoca bizi hep etkileyerek yönetti. O prova aralarında, sabahlara kadar prova yaptığımız dönemde arabasının anahtarını verip arabadan şunu getirin bakayım bir poşet getirirdik ve içinden şekerlemeler çıkardı. Yani bu günler hani sadece aile içinde yaşanacak sıcak anılardır. Bize bu aile sıcaklığını yaşatarak bizi bir tiyatro adamı olarak yetiştirdi. Bunun için ona ne kadar minnettar olduğumu zaten bu videoda anlatamam. Cihangir Hoca'yı aslında buradaki tüm öğrencilere sorsanız da verecekleri cevap aynıdır. Sadece bir hoca değil, bizim için bir baba, bir abi, bir üstattı. Yani her zaman sadece öğretmen kimliğini kullanmadı. Bize bütün kimliklerini kullandı. Bizim gideceğimiz yolları çok iyi biliyordu. Bizi bizden iyi tanıyordu ve şu anda bütün öğrencileri de aynı şekilde ilerliyor. Ben televizyon dünyasında çok yeniyim ve televizyonda dizi setinde dizi çekilirken bana Türkiye'nin çok önemli isimleri, iyi aktörler ve aktrisler gelip sen Cihangir Nevruzov'un öğrencisi misin diye soruyorlardı. Benim oradaki mutluluğumu anlatmaya kelimelerim yetmiyor sanırım. İnandığınız bir öğretmenin vizyonunu üzerinizde taşımak kadar olağanüstü bir durum yok bir oyuncu için. Hele ki bu inandığınız öğretmen çok önemli bir aktörse, hayran olduğunuz bir aktörse bu gerçekten tadından yenmez bir şölen oluyor. Sadece Adana için değil, Çukurova Üniversitesi için değil, Türkiye için, dünya için çok önemli bir aktör. Ve onun öğrencisi olmaktan sonsuz gurur duyuyorum. Onun öğrencisi olmanın layıkını vermeye çalışıyorum. Onun öğrencisi olmanın mutluluğunu hep üzerimde taşıyorum. Ve bunun büyük bir ayrıcalık olduğunu farkındayım. Ve Allah ona sağlıklı ve uzun ömür versin. Her zaman bizimle olsun. Çok teşekkür ederim. Cihangir müəllim de dedi ki, inandırmak ve təsir etmek de çok vacibdir. Tələbələriniz size inanırlar ve siz onlara təsir edirsiniz. Çok güzel ve ona göre de sizi sevirlər. Ama bak bir rejissorumuz da var. İsterdim ki Şərif müəllimlə söhbətimizi davam edelim ki, Cihangir müəllimi çekiliş meydançasına ve ümumiyyətlə çekilişə dəvət edəndə inandırmak ve ona təsir etmek asandır yoksa çətindir? Mən bir şey demek istəyirəm ki, Cihangir müəllim fitri istedadı olan bir aktördür. Ona hər hansı bir qəzetdən bir abzası ver, xəbərlər olsun tutaq ki. O onu oxuyub cəmaatı güldürə də bilər, o oxuyub cəmaatı ağlada da bilər, o onu oxuyub cəmaatı çaşbaş da sala bilər. Yəni o, onun üçün heç bir məktəb filan kifayət eləməz, o Allahdan gəlmə bir vergidir ki ona qismət olub. Və o ilə işləyəndə də, İlhan müəllim də bayaq dedi, onun o aurasına düşməmək mümkün deyil. O aurada adamı bəzən görürsən ki, belə fırladır da öz istədiyi tərəfə. Bu hərdən kömək eləyir, hərdən mani olur adamı. Hər halda onun o xarizması, onun o energetikası əsas məsələdir. Cihangir müəllim elə-belə çıxıb kadrda otursa da tamaşaçı ona baxacaq. Çünki o energetikasını sala bilir. Ona görə onunla işləmək bir tərəfdən çox çətindir rejissor üçün. Digər tərəfdən isə çox rahatdır. Ona görə ki, yəni onu istədiyin şeyi ondan almaq çox asanlıqlı olur. Bayaq dediyimiz kimi improvizasiyaları çoxdur onun. Hətta bəzən lap çoxdur. Hə. Amma bəzən çıxış vəziyyəti tapmayanda özü elə bir məqam təklif eləyir ki, ondan vəziyyət düzəlir. Yaxşı başda da çaşdım, yaxşı deyibdi. Əzizim ağlamazdı. Gülərdi, ağlamazdı. Bilseydin vəfan pabıdır, Sabel bağlamazdı. Cavan oğlan, çöm deyələ. Bu nədir sənə soruşuram? Ay, ayrə bak, dur, bənnəmə nədir?
Sen hiç aerobika görmüşsün. Orada. Bey. Nenem göstermeyip babam yemeyip onu uvak orada. Kamuş. Niye? Bu kimin aerobikası? Ben Vagif'in esprisini, Vagif'in o bizim gizli şeyini bilirdim. Bizim de yavruları. Birisi Vagif çok garip adamıydı. Bizim dostumuz idi. Bizim oyundan çok garip saatlerimiz var. Hiç kimden. Dertli adamıydı resmen ama çok istiyordu. Hamı tanıyor onu. Ama böyle bir kaçamak olurdu. Gelirdi Şekiye. Onu Hüseyin ağa bilirdi, ben bilirdim. Kudret bilirdi. Üç gün, beş gün kalırdı. Çıkıp gelirdi. Vagif bir gün, uzun zamandır ben Türkiye'de işleyirim. Bir şey görüp okuyup, rica girdim ben, öyle bilirdim ki, sen o birler kimi gelmişsen, başka işle meşgul olmalı, başka girelim. Sen de orada əmərlə başda Azərbaycanı başqa cür təmsil edirsən. Mən sənə təbrik edirəm. Məndədir, mən onu belə kesmişəm, atmışam şeyə, Vagifdən yadigar. Nə bilim, Vagifin adını burada çəkməmək mümkün deyil. Baxışdı, bura haradır? Cahangir, sənsən. Xala qızı, bu əmi kimdir? Ana ne emi? Ana doğma hala oğlundu da. Cahangir. Ha? Cahangir. Zara hala kızı. Cahangir hala kızı. Hala oğlu. Gel öpsen közü. Cahangir ben bunlar improvize değildi ama. Var içinde bir sürü şey var. Bir şekil var. Əlimizdə. İstərdim ki, indi o fotoya baxaq. Biraz əvvəl sizin türk tələbələriniz danışdılar. Həmkarlarınız danışdılar. Bir dənə də türk səhnəsinin və türk kinosunun ulduzu var. Düşünürəm ki, dünyada sevilən aktrisalardan biridir. Türkan Şoray nəsizin bir şəkliniz var. Var, var. Bax, hələ bax, bu şəkili mən istəyirdim. Hələ bu şəkili haqqında söhbət edəyəm. Kino gedirsən də öpüşmək üçün. Çox maraqlı bir şəkildir. Harada baş verib, necə olur? Valla İstanbul'da Çırağan Sarayı'dı. İstanbul'da Çırağan Sarayı'nda Azerbaycan'ın Cumhuriyet Günü ile bağlı bizleri toplamışlar. Ben de Adana'dan geldim. Yaxşıdır ki geldim. Her zaman biliyorsun dersim olur falan olur. Üzür istirəm konsolosluğundan veyahut şeyden, elçiliğinden. Ama bu defa hayat yoldaşımını götürdüm. Geldik. Elə bak bu büyüklüğünde değerli masalardı. Hı-hı. Çırağan Sayan'ın böyle bir salonda koyulup oturduk. Benim hayat yoldaşım yani orada yaşamım hicabında yani bir sürü sanat adamıyla görüşürük. Hiçbir zaman durup tanınmış bir aktör, aktriseye yakınlaşması eləməz. Həmişə böyle bir Azerbaycan kadının bir ağırlığı var böyle onda şey eləməz. Ama təxminən bu solumuzda, bak bu tərəfdə Kürşan xanım oturmuşdu. Nerede ben dözə bilmirəm, ben geleceğim yani. İcazı verdim, gitti, sen söz deyən var. Geldi, yaxınlaşdı Türkan xanıma. Türkan xanım da bir anlıq içerisinde yanındaki adamlar bir işi vardı. Qalxıb getdilər, sağı solu boş idi. Üzböz oturanlar adam vardı. Bir anlıq belə bir, elə bir yine ki sakitlik, bir darıxma şeyine, moduna girmişdi. O anda Elnara yaxınlaşdı Türkan xanım. İzin var mı sizinle tanışım? Birden bire Elnara'ya baktı, böyle bir güzel kadın şey olur mu şey olsun yani yakınlaşması. Buyurun oturun. Ben de yakınlaştım Türkan Hanım. Merhaba. Ya, siz de Azerbaycan'dansınız galiba. Dedim evet. Hanımınız da mı Azeri? Dedim evet. Tabii ki böyle gözler ancak Azerbaycan kadınlarında olur. Ben de Azeriyim dedi. Ona göre benim gözler Nahçıvan'danam dedi ben. Şahsen bana söylediği şey vallahi. Ben bilirim, benimle de daha çok. He de abi, güzel sohbetten sonra, akşam yemeğine sonra kalktık. Kapıya yakınlaşında, yola salandı, elini arayından öpüştü. Dedim Türkan Hanım, izin verirsiniz size bir söz söyleyeyim. İzin deyip buyurun. Dedim, sizin grup etmeyen bir güzelliğiniz var.
döndü böyle eridi, baktı. Döndü eline eridi, izin ver kocanı öpeyim. Bana dedi yıllardır böyle bir şey kompliman diyen olmadı. Ay. Orada öptüm hani, ben de onu öptüm elinden. Yani böyle. Böyle de tarihte kaldı. Böyle tarih, elnare de bu şekilleri çekti. Bu şekilleri elnare çekti. Cihangir Hanım, bak yeri gelmişken Elnare Hanım'la danıştınız. Siz de evde hem Elnare Hanım, aynı zamanda da iki kızınız da, üçü de tenkiçidiler. Vay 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 vay. Bak bu üç tengeçiyle aktör ve rejissör necə dil tapır. İşte Azerbaycan tiyatr tenkiçilerinin mənə olan rəğbəti evdə mənim necə deyirlər, təlim edirlər. Aha. Hazırlayırlar. Ona görə də. O ustaz da adresara vardı. Demek Elnare, Gülşad'a ne diyeyim, Gülşad Elnare'yi çok güzel tanıyor. Çünkü Şəki tiyatrında olmaq, işləməyə çalışmaq, ailə dostu olmaq. Bir ev, bir ailə. Bir ev idi. Bir qazan idi. Bir yeməyimiz bir. Ay sağ ol. Uşaqların dünyaya gəlməsi bir. Hamısı. Hər çok şey. Qəribədir. Çok gözəl. Qəribədir. O tiyatrda akşam meşqə gələndə yadındadır, uşaqlar gəlir birdən-birə 20, 15. Uşaqlar akşam meşqində. Ya Hüseyin ağa, ya mən. Birinci Hüseyin ağa söylədi. Dedi, düz oynamadınız. Niye? Niye? Uşaqlar ses salır. Vallahi billahi. Səhnəni 30 dəfə də oynadığın zaman, doğru oynadığında uşaqlar sakit. Diyanıb baxırlar. Çok garib bir şey. Yanında değil. Yanında. Bak onlar barometreler olur. O barom doğrudan. Əsl rejissör sözüdür. Da, da. O oradan, doğrudan da oradan başladı. O uşaqların salonda olması bir meyar idi. Bir ölçüt idi. Cihangir müəllim. Buyur. Bax, mən verilişin əvvəlində söylədim ki, şərəfli bir sənətkar nəslinin üçüncü nümayəndəsi sizlər. Dördüncü nümayəndə gəlir mi? Olacaq mı? Davam var mı? Valla bir şeylər kıpırdama var. Aha. Mənim bir küçük kızım var, nənəm var, Nuray. Çok güzel bir sesi var. Ne güzel. Ha, bir ümidimiz var onun sesine. Sahne kız içinde... uşağında 11'den sonra değişmir. Oğlanda 13'den sonra. İnşallah, 13'e kadar değişmir. Kız da değişmir. Ümid edirik ki, neslinizin yani sahnede, sənətde davamçısı olacak. İnşallah. Biz buna ümid edirik. Size can sağlığı. Çok teşekkür ederim. Elə tələbələriniz dedi, bütün arzulara biz de koşuluruq. Burada yaqın ki, əyləşənlər de elə eyni fikirdədirlər. Təşəkkür edirik hər birinizə. Bugün maraqlı hadisələrlə bölüşdüyünüz üçün, xatirələrinizlə bölüşdüyünüz üçün hər birinizə can sağlığı. Cihangir müəllim, sizə var olun, yaradın. Bizi gözəl tamaşalarla, gözəl obrazlarla sevindirin. Hamınıza çox təşəkkür edirəm. Buraya qədər gələn mənim sənət dostlarıma və gələ bilməyən, gəlmək istəyən və gələ bilməyən sənət dostlarıma zəhmət çəkib video yazısı da yazan mənim oradakı tələbələrimə, dostlarıma. Mən hamınıza minnətdarım. Bugün mənim bir Cihangir olmaqla hamımızın rolü var. Təşəkkür edirəm bir daha Cihangir müəllim. Can sağlığı, uzun ömür və gözəl yaradıcılıq belə deyək, sevincləri bizə də nəsib olsun. Çox sağ olun. Əziz tamaşaçılar, görüş yerində idiniz. Gələn həftə görüşmə ümidi ilə sizdən ayrılırıq. Sağ olun. Cənablar, mən sizi tərk edirəm. Yüksək qonaqları qarşılamağa gedirəm. Biz elə sizinlə tez-tez görüşəcək. Mən sizi hamınızı Fetəlibərkə dəvət edirəm.